Hər vaxtınız xeyir olsun güzəl izləyicilər. Bizlər də rayonun Dəkkova kəndindəyik. Hörmətli izləyicilər, 2 saatdan çoxdur. Skoriya zəng eləmişik biz. Bizi çağırıblar çəkiliş aparmağa. Evdə ağır xəstə var, körpə uşaqdır. 7 yaşı var uşağın. 2 saatdan çoxdur. Skor gözləyirik, skor gəlib çıxmayıb Zərdab rayonunda. Hörmətli nazir, bəs siz hara baxırsınız? Zərdab rayonunun 67 min əhalisi var. Cəmi 2 skor pomuş maşını var. Bəs Ruslan doktor boynu yoğunlandırır, qarın 2 metr verir qabağa. Nəyə görə tələb eləmir skor maşını? Sabahları mən Zərdab rayonunun xəstəxanasında gizli kamerinin çəkiliş aparacağım. Zərdab rayonunda həkim yoxdur, hörmətli prezident, hörmətli nazirlər. Hamısı mal həkimidir. Birin başı ağrıysa dişi müalicə edirlər, dişi ağrıysa qarın müalicə edirlər. Hörmətli izləyicilər, xahiş edirəm hamıdan bizim kanala abunə olun. Bu videonu paylaşın, geçsin çıxsın hörmətli prezidentimizə. Zərdab rayonunda həkim yoxdur, hamısı mal həkimidir, baş həkim qarışıq. Rüşvət xorlar, bilir rüşvət xorlar, 2 saatdan çoxdur biz çəkicə gəlmişik bura. Zəng eləmişəm şəxsən mən 103-ə Zərdab rayonuna. Deyirlər bir dənə skorumuz var bizim. Qazandığı pul sizin balozun burnundan gəlsin. Sağ olun gözəl izləyicilər.